Ordumuzun Azərbaycan-Ermənistan sərhəddi istiqamətində Ermənistan silahlı bölmələrinə sarsıdıcı zərbələr vurmasından sonra Ermənlər intiqam almaq üçün smartfonlar və mobil platformalar vasitəsilə daha bir məkerli niyatını həyata keçirməyə çalışır. Ona görə də smartfon istifadəçisi olan və müxtəlif mobil aplikasiyalardan fəal istifadə edən vətəndaşlarımız bu məsələdə son dərəcədə diqqətli olmalı, aşağıda qeyd olunan tövsiyələri ciddi şəkildə nəzərə almalıdılar. Ermənilər Azərbaycan və türk dillərində vətəndaşlarımıza Azərbaycanda nə baş verir mövzusunda mesajlar yazırlar. Telefonlarınıza 050 558 28 81 və 055 229 84 93 90 539 507 06 81 nömrələrindən mesajlar gələ bilər. Bu nömrələrdən gələ biləcək mesajlara qəti şəkildə cavab verməmək xahiş olunur. Çünki düşmən belə məlumatları toplayıb Azərbaycanın planlarını öyrənir və yeni planlar qurur. Əgər mobil telefonlarınızda Snapchat və PixArt proqramları varsa, onları silin. Çünki bu proqramların kodlarını qırıb fotoşəkillərinizi götürə və çirkin niyyətlərlə istifadə edə bilərlər. Sizin mobil telefonunuza Instagram linki, mesaj, WhatsApp və Digər proqramlar vasitəsilə bildiriş gələ bilər. Belə mesajları qətiyyən açmayın və göstərilən linkə daxil olmayın və açmadan silin.